Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Tala dualarımızı qəbul eləsin, sıxıntılamızdan qaldırsın bu gözə Ramazan ayında. Kim nə istəyirsə varsa, istəyini arzusuna çatdırsın. Əlbəttə oruc gözəl bir ibadətdir, amma orucun kim daha gözəl olmasını istəyirsə, baxın İbnə Qeybindən gözəl bir sözü: "Əfdalus savam", yəni oruç tutanlar içərisində ən gözəl oruç tutanlar kimlərdir? Ən fəzilətli, ən dəyərli oruç tutan kimlərdir? aktərəməllə zikran Allah çox zikr edənlər. Düşün oruç tutursan amma gün ərzində dilin də ayağmır. Subhanallah, elhamdülillah, əstəğfurullah, sallallahi vəsəlləm və s. Və Subhanallahi bihamdihi. Zikrləri çoxaldırsan. Çünki zikir çoxaldmaq insanın orucuna gözəllik verir. Nəyinki orucu həyatına gözəllik verir. Nəyinki həyatı namazlarına, ibadətlərinə, ona görə də oruç tutanlar arasında ən çox ən gözəl Oruç sahibi kimlərdir? Ən fəziletli deyək. Ən çox Allahı zikr edənlər. Həqiqətən. Gəl zikirlərimizi çoxaldaq. Ramazan ayı sürətlə ötüb keçir. Hər zaman boş vaxtımız oldu, yol gedirik. Əstəğfurullah, elhamdülillah, la ilaha illallah, subhanallah. Çoxaldaq. Və bu gün də cümə günüdür. Cümə gününün son saatlarını unutmayaq. Cümə gününün son saatları, yəni axşam namazına az qalmış duaların qəbul olduğu zamandır. Gəlin dualarımız çoxaldaq. Belə bir fürsət var cümə günündə. Buyuru Peyğəmbərimə salləlləm. Cümə gününün son saatları, yəni əsr namazından axşam namazına qədər və ən çox da günəş batmağa az qalmış Allah tərəf duaları qəbul edər. Gəlin dualarımızı çoxaldaq. Düşünün, nə gözəl xeyir üst üstə toplanıb. Cümə günü, üstəli Ramazan, üstəli oruc. Uca Allah tala etdiyimiz bütün dualarımızı qəbul eləsin. Sıxıntılarımızdan qaldırsın. Kimin nə isə arzusu varsa, uca Allah tala İsteyin arasına çatdırsın. Amin.